Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Ermənistanın Noyemberyan rayonunun Zorakan kəndi istiqamətindən iri çaplı silahlardan atəş açılmaqla atəşkəs rejimi pozulub. Qazax rayonunun 2-ci Şıxlı kəndi yaxınlığındakı sərhəd döyüş məntəqəsinin mövqeyləri atəşə tutulub. Dövlət sərhəd xidmətlərindən verilən məlumata görə cavab atəşi ilə düşmən susdurulub. Hadisə zamanı Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunları Qazax sərhəd dəstəsinin sərhəd döyüş məntəqəsində döyüş növbəsində xidmət aparan əskər Ceyhun Bayramov yaralanıb. Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev hadisə yerində olub. Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qazax sərhəd dəstəsinin sərhəd döyüş məntəqəsində döyüş növbəsində xidmət aparan əskər Ceyhun Bayramov yaralanıb. Sərhədçi əskərə dərhal təxirə salınmaz tibbi yardım göstərilib və hazırda həyatı üçün təhlükə yoxdur. Hadisədən sonra Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyev hadisə yerində olub və sərhəd döyüş məntəqəsinin şəxsiyyəti ilə görüşüb. Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov 2019-cu ilin 6 ayının yekunlarına dair mətbuat konfransı keçirib. Konfransda Vüsal Hüseynov maraqlı faktlar açıqlayıb, belə ki, ölkəmizə qaçqın statusu üçün müraciətlərdə 53% artım var. Ötən ilin müvafiq dövrü ilə müqayisədə bu ilin birinci yarım ilində ölkəyə daxil olan əcnəbi və vətəndaşlığı olmayan şəxslərin sayında 6% ölkədə, müvəqqəti yaşayanlarda 0,4%, iş icazəsi alanlarda 14%, qaçqın statusu üçün müraciətlərdə isə 53% artım müşahidə olunur. Bunu Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov 2019-cu ilin 6 ayının yekunlarına dair keçirdiyi mətbuat konfransında deyib. Onun sözlərinə görə, bu müddət ərzində Dövlət Miqrasiya Xidməti tərəfindən miqrasiya qanunvericiliyinin tələblərinin pozulması ilə bağlı qəbul edilən qərarların sayında 34% azalma var. Qurum tərəfindən vətəndaş məmnunluğu sayəsində görülən işlərin nəticəsidir ki, vətəndaş müraciətlərinin sayında 8% azalma qeydə alınıb. Hesabat dövründə çağrı mərkəzinə daxil olmuş zənglərin sayı isə 53,303 olub, deyə Vüsal Hüseynov bildirib. Çərşənbə günü İraqın Kürd paytaxtı Ərbildə Türk konsulluğunun işçiləri öldürülüb, hadisənin kim tərəfindən törədildiyi bəlli deyil. Çərşənbə günü İraqın Kürd paytaxtı Ərbildə atəş nəticəsində bir türk konsulluq işçisi öldürülüb. Kürd təhlükəsizlik rəsmiləri isə Reuters agentliyinə bildiriblər ki, ən az 3 türk diplomatı hücum zamanı öldürülüb. Hadisə diplomatların yemək yediyi restoranda baş verib. Hücumun kim və hansı qrup tərəfindən edildiyi məlum deyil. Ankara İraq təhlükəsizlik güclərindən hadisənin araşdırılmasını və şübhələrin ən qısa zamanda müəyyən edilməsini tələb edib. Xarici İşlər Nazirliyinin məlumatına görə, xaricdə vəzifəsini icra edərkən öldürülən son Türkiyə diplomatı 1994-cü ildə vəfat edən Afina səfirliyinin əməkdaşı Ömər Halub Spayoğlu olub. Avropa Məhkəməsi Gürcüstanı 2-3 üzrə 56 min avro cərmələyib. Bunlar Vazaqaşvili Gürcüstana qarşı və Qoqaladze Gürcüstana qarşı məhkəmə işləridir. Hökumət iddiaçılara məbləği 3 ay ərzində ödəməlidir. Avropa İnsan Hüquqları Məhkəməsi Gürcüstanla bağlı 3 məsələ üzrə qərarını açıqlayıb. Məhkəmə Vazaqaşvili Gürcüstana qarşı Rustavi 2 televiziya kanalı və Qoqaladze Gürcüstana qarşı işlərini nəzərdən keçirib. Məhkəmənin qərarı ilə Gürcüstan hökumətinin üzərinə Vazaqaşvilinin işi üzrə 50 min avro məbləğində kompensasiya ilə bağlı öhdəlik qoyulub. Rustavi 2 ilə bağlı məhkəmə heç bir qanun pozuntusu müəyyən etməyib. Qoqaladzenin işi üzrə qərar əsasən isə Gürcüstan hökuməti 6 min avro kompensasiya ödəməli olacaq. Hökumət iddiaçılara məbləği 3 ay ərzində ödəməlidir. Qeyd edək ki, Zurab Vazaqaşvili 2006-cı ilin mayında Tiflisdə keçirilən xüsusi əməliyyat zamanı ölüb. Faktla bağlı yeni istintaq aparılması ilə bağlı bir sıra aksiyalar keçirilib. Vazaqaşvilinin ailəsinin Strasburg məhkəməsinin müraciəti 2007-ci ildə qəbul olunub. Qoqaladze 2008-ci ilin fevralında Barjomidə saxlanılıb. O, polis bölməsində fiziki zorakılığa məruz qaldığını iddia edib. Avqustun 6-sında Ermənistanın işğalı altında olan Xankəndi şəhərində Pan-Ermənistan oyunları keçiriləcək. Gürcüstanın erməni əsil idmançılarının 7-ci Pan-Ermənistan oyunlarının Azərbaycanın işğal altındakı ərazilərində təşkil olunacaq açılış mərasimi və yarışlarda iştirakını qadağan edib.
Gürcüstanın erməni əsil idmançılarının 7-ci Ban Ermənistan oyunlarının Azərbaycanın işğal altındakı ərazilərində təşkil olunacaq açılış mərasimi və yarışlarda iştirakı qadağan olunub. Ağalqalaki rayonundan olan 50-yə yaxın idmançı Pan-Ermənistan oyunlarının yalnız Ermənistanda keçiriləcək yarışlarına qatılacaqlar. Qondarma Dağlıq Qarabağ Respublikasında təşkil olunacaq. Arm wrestling və şahmat üzrə yarışlarda iştirak edəcək 7 idmançı komanda heyətindən çıxarılıb. Ağalqalaki bələdiyyəsinin təhsil, mədəniyyət, idman və gənclərlə iş üzrə xidmətinin rəisi Valeri Stilmaşov bildirib ki, idmançılar yalnız Ermənistanda keçiriləcək yarışlarda iştirak edəcəklər. Almaniyanın sabiq müdafiə naziri Ursula von der Leyen Avropa İttifaqı Komissiyasının prezidenti seçilib. Xanım namizədə Avropa Parlamentinin deputatlarının yarıdan çoxu 383 nəfər səs verib. Almaniyanın sabiq müdafiə naziri Ursula von der Leyen Avropa İttifaqı Komissiyasının prezidenti seçilib. Leyenin namizədliyinə Avropa Parlamenti deputatlarının yarıdan çoxu, 383 nəfər səs verib. Deputatlardan 327-si onun əleyhinə səs verib, bir bülleten isə etibarsız sayılıb. Avropa İttifaqı Komissiyasının yeni prezidenti noyabrın 1-dən öz vəzifələrinin icrasına başlayacaq. Məhz həmin gün hazırki prezident Jean-Claude Juncker'in səlahiyyət müddəti başa çatır. Lakin Avropa İttifaqı Komissiyasının yeni başçısı indidən 2019-2024-cü illər üçün komissiyanın yeni tərkibinin formalaşdırılmasına başlamalıdır. Avropa İttifaqına üzv dövlətlərinin hər biri Avropa Komissarı postu üçün bir namizəd irəli sürməlidir. Bundan sonra Avropa Parlamenti payız aylarında onların səlahiyyətlərini təsdiq edəcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidi ilə. Hələlik.